çay verdilər. Şərti buraxıldıq Ruslan Nəsirli bir də vidadi. Akil məhərrəmliyə 4 il, Babəkə də 3 il. 8-ə verir, 6-3. Haradan buraxılacaqlar, nəsə deyildi bununla bağlı? Ruslan gil buradan açdılar, buraxdılar. Onlar çatdılar, çərdin o təbii şeydə çatdı, şəhər axıcı qədər. Azərbaycan dünyada tanıdım, Cəfər bəy, keçdi bura. Arxaya, arxaya, parkın içinə. Gəlin, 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 gəlin. Ali bəy. Çənəm buradadır. Yəni, gəlmə. Onlar qaçarlar orada, nə birdən görürsünüz? Bir neçə həftə davam eləyən, əslində 9 ay bundan qabaq başlanmış sifarişli iş bugün ittiham hökmünün verilməsi ilə başa çatdı. Bugün məhkəmədə vəkillər tamamilə ifşa elədilər. Bizə heç kimə mane olmur. Bizə heç kimə mane olmur. Hə, deməli, bugün vəkillər bu prosesi tamamilə darmadağın elədilər. Məlum oldu ki, çox qeyri peşəkarcasına, bu adamlar çox qeyri peşəkarcasına bu işi saxtalaşdırıblar. Məsələn, bir-iki epizod demək istəyirəm mən. Demək, bir neçə, baxın, qoy ev yox, cəmaat görsün ki, hansı vəziyyəti yaradıblar. Gestapo hakimiyyətidir bu. Deməli, narkotik ilə bağlı ittiham irəli sürüblər. Əmi, qardaş oğlu, biri Moskvada yaşayır, biri Bakıda. İkisi də eyni gündə, eyni saatda, Şəmkirin eyni bağında 30 qram heroin tapıblar. Təsəvvür edirsiniz siz dəhşəti. İki müxtəlif adam eyni saatda, bağda heroin orada fabrikası var. Deməli, heç maraqlanmayıblar ki, haradan gəlib çıxdı. Deməli, bütün başqa cinayət işləri ilə bağlı. Burada açıq-aşkar vəkillər, ittiham olunan şəxslər son sözündə hamısını ifşa elədilər. Bir daha dəqiqləşdirildi. Orada yalnız 3 dəfə böyük miqdarda pul transferi olub. O pul transferi Vidadi Rüstəmlinin Bakı şəhərində ev alması üçün edilib o pul göndərmələri. Onun nə xalq cəbhəsinə, nə siyasi məhbuslara heç bir aidiyyəti olmayıb. Cinayət işi nəyin üzərində qurulub? Qanunsuz sahibkarlıq. Nədən ibarətdir qanunsuz sahibkarlıq? Buradan ancaq sahibkarlıq işi ilə məşğul olan Salih Rüstəmlidir. Salih Rüstəmli Moskvada bizneslə məşğul olub. Hüquq mühafizə orqanlarının Rusiyada ona heç bir iradı yoxdur. Burada onun sahibkarlıq fəaliyyəti yoxdur. Necə qanunsuz ola bilər? Pulun qeyri-qanuni yolla cüya, çirkli pulun yuyulması, Bakıya göndərilməsi. Bu işlə məşğul olan adamların hamısı azadlıqdadır. Yalancı şahidliklə, üzə duranlıqla məşğuldurlar. Onlara gözün üstə qaşın var deyən yoxdur. Bugün bu ittihamlar çox açıq şəkildə ifşa olundu və məhkəmə sifarişi yerinə yetirdi. Salih Rüstəmli 7 il, 3 ay müddətinə azadlıqdan məhrum edildi. Aqil Əli Məhərrəm 4 il müddətinə azadlıqdan məhrum edildi. Babək Həsənov 3 il müddətinə azadlıqdan məhrum edildi. Ancaq kiçik təsəllimiz də oldu. Ruslan Nəsirli və Vidadi Rüstəmli baxmayaraq ki, çox ağır cəza aldılar 7 il yarım müddətinə, amma onlar şərti azadlıqdan, deməli, şərti cəza aldılar və zaldan azadlığa buraxıldılar. Beləliklə, bugün bu sifarişli hökm yerinə yetirildi. 3 nəfər haqqında azadlıqdan məhrum etməməklə bağlı qanunsuz qərar verildi. 2 nəfər şərti olaraq olsa da, heç olmasa, azadlığına qovuşdu. Bu da bizim üçün bir təsəlli oldu. Bütün dostlarımız son sözlərində çox prinsipial mövqə qoydular ortalığa və nəyin bahasına olursa olsun, bundan sonra da mübarizəni davam etdirəcəklərini bildirdilər. Heç biri peşman deyil. Buradan hər kəsə çağırış edirlər, həm dəstəyə görə təşəkkürlərini bildirdilər, həm də hər kəsi bundan sonra da mübarizəni davam elətdirməyə çağırdılar. Sağ olun. İki nəfər şərti buraxıldı. Bir tərəfim sevinir, bir tərəfim kədərlidir doğrudan. Uşaqlara görə, hamısı bizim evlatlarımızdır. O gün olsun, bütün evlatlarımız azad olunsun. O vaxtı həqiqətən sevinək, ürəkdən sevinək. Bugünü gözləyirdiniz mi azadlığa çıxacaq oğlunuz? Yoxsa
deyilmişdi, keçən məhkəmədə deyilmişdi ki, şərti azadlıq olacaq. Amma yenə içimdə qorxu hissi var idi ki, birdən fikirlərin dəyişərlər olmaz da. Belə, nə bilim, demək olar ki, gözlənilmiş. Ruslanın hansı planları var idi ki, həbsə görə yarımçıq qalmışdı və azadlığa çıxır indi onları gerçəkləşdirmək? Ruslanın nişan mərasimi demişdim. Ruslanın nişan mərasimi var, yarımçıq qalmışdı inşallah. Novruz bayramını açan, 8 mart açan belə deyək, arzuları yerinə yetəcək. Amma Ruslanın ən böyük arzusu Azərbaycanı azad görməkdir. Öz yoluna davam eləməkdir. Biz də bir valideyn olaraq onun arxasındayıq həmişə. Bu vaxta sən dəstək olmuşuq, bundan sonra da dəstək olacaq. Öz haldadır. Çox sağ olun. Biz hərdə buraxacaqlar. Mən çay. Ay, sağ ol. Ay, Adam anne de gelmez. Bu bayağı apoda göreydi. Öyle değil. Ay, oldu. Ruslan, necə keçdi məhkəmə, gözləyirdinmi? Məhkəmə prosesi, yəni biz baxmayaraq ki, vidadı Rüstəlim ilə məni 3 il müddətinə şərti azadlığa buraxdılar, amma bütün ictimaiyyətə də müraciət edirəm. Qəti olaraq gündən bizim azadlığa buraxılmağımız məsələsi olmamalıdır. Burada heç bir siyasi islahatlardan və yaxud da haçından söhbət edə bilməz. Digər 3 nəfərə Salih Rüstəmova, Aqil Məhərrəmova və Babək Həsənova qondarma olaraq 7 il, 3 ay, 7 il və 4 il müddətinə azadlıqdan məhrum elədilər. Ona görə də mən bir mənə olaraq deyirəm ki, bu hal-hazırki cinayət işi üzrə yenə də qondarma olaraq davam edir, öz saxta mahiyyətini saxlamaqdadır. İçəridə sizə işgəncələr verirdilər bandaqda? Biz 25 may tarixində həbs olunmuşuq Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində və orada ifadələrimizə də qeyd edildiyi kimi ağır işgəncələr və bütün insani dəyərləri ayaqları altına alan şantajlara məruz qalmışıq. Yer gəlmişkən bu mətbuat işçilərində burada olmaqdan istifadə edərək mən bir bəyanat etmək istəyirəm ki, bizim orada olduğumuz müddətcə, şəxsən mənim orada olduğum müddətcə biz orada çəkilən heç bir video çəkilişin və yaxud da bizdən alınan hansısa bir yazılı və yaxud da video ifadənin heç birisini təsdiq etmirik. Siz daha nə edirdilər orada, necə? Ora, yəni, bəlkə də bilmirəm, mətbuatda gedib getməyib, orada belə idi ki, orada müxtəlif qurğular var, nə bilim, şantaj işgəncə alətləri var, nə bilim, top vermək üçün. Heç bir şey demək istəmirəm. Körpə balam yanına gedirəm. İnşallah. Çox sağ olun. Gözünüz aydın. Çox sağ olun. Gedin, yaxşı olun. Bir də deyim ki, yəni bugünkü gündəm vidadi ilə mənim azadlıq məsələm olmamalıdır. Bugünkü gündəm olmalıdır ki, 3 nəfərə yox yerdən saxta olaraq ittiham irəli sürdülər. 7 il, 6 ay, 4 il və 3 il müddətinə azadlıqdan məhrum elədilər. Bu iş, cinayət işi, məhkəmə işi də yenə də bu saxta mahiyyətini saxlamaqdadır və saxta hökum çıxardılar.
bir məni olaraq biz digər dostlarımıza da ümumiyyətlə bütün Azərbaycandakı siyasi məhzuslara azadlıq tələb edirik. Sağ olun. Oldu. Həmişə evində işinə qadar alın inşallah. Torunu gələr. Allah inşallah. Gerdə qalan arxıtasın. Allah onların qapısansın inşallah. Tezinə haqq ədalət öz yerini tapar. Elə bayba üçün də. İnşallah. Onların köməkdən yaxşı olun. İndi işin fotoğrafında da təsəfər oldum. Həhə. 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 Həhə